Gəlin başqa bir mənzərəyə baxaq. Başqa bir mənzərə necədir? İndi bu 67 min taksidən 47 min çıxacaq, 20 min taksi qalacaq. Yenə necə olur? Əvvəl bir vətəndaşa, bir vətəndaş taksi sifarişi verir, 3 dənə taksi xidmət edirsə bir vətəndaşa. İndi avtomatiki 5 vətəndaşa bir taksi xidmət edəcək. Burada nə baş verir? Qiymət artımı. Yəni biz dünənləri pik saatlarında 2 manat 50 qəpik yol 4 manat gedirdiksə, artıq biz adi hallarda da 2 manat 50 qəpik yolu minimum 3 dəfə artı müşahidə olunacaq. Taksi azlığı görəcək və artı müşahidə olunacaq. Yəni 2 manat 50 qəpik bayaq məsələn bugün inşasınlar metrosundan, elinlər metrosuna getməyi, mən taksi sifariş versən, metrodan getmirəm, taksinə 2 manat 50 qəpik yolu, biz elədik 8-9 manatı. Burada tək taksi şoförləri yox, vətəndaşlar etirir. Burada tək monopoliyada olmayan insanların işsizlikdən ailəsini dolandırmaq məqsədilə istifadə etdiyi taksidən biz nə görəcəyik? Bu da qiymət artımına və işsizliyə çıxacaq. Bu da çox negatifləri həddindən artıq çoxdur. Dəfələr mən aynada olmuşam. Bu ilə bağlı da mən demişdim, onlara da demişdim ki, bax belə negatifdir. Yəni hər kəs deyir ki, bir söz var. Hamının bir söz var. Mən nə deyim, mənlik deyim.